Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhabirin 11:00 olan buraxılışı efirdədir. Studiyada Leyla Küfərovadır. Gürcüstanda koronavirustan ölüm halları hələ də narahatlıq doğurucudur. Son 24 saat ərzində 73 pasiyent COVID-19-dan vəfat etdi. 4031 yeni hal aşkar edildi. Peyvənd prosesi ölkədə mürəkkəb epidemioloji fonda davam edir. İmmunizasiya əlçatanlığı artırmaq üçün Səhiyyə Nazirliyi Tbilisi meriyası ilə birlikdə sərnişin avtobuslarında peyvənd üçün yer ayrılmağı nəzərdə tutan yeni bir layihəyə başladı. Avtobuslarda Respublika Xəstəxanasının mobil briqadaları müəyyən edilmiş qaydalara əsasən peyvənd prosesini edirlər. Vətəndaşlar xidməti əvvəlcədən qeydiyyat olmadan alacaqlar. İmmunizasiya Sinovac, Sinopharm və Pfizer peyvəndi ilə mümkün olacaq. Bələdiyyə nəqliyyatında əlavə müşahidə yerlərdə qurulacaq. Farketi Ligaldani və Stansiya Meydanı. Əvvəlcədə peyvəndlənmə prosesi bu sahələrdə başlayacaq. ABŞ xəstəxanalarında yoluxmuş insanların sayı hələ də rekord həddə yüksəlir. Kütləvi informasiya vasitələrinin yazdığına görə vəziyyət xüsusilə reanimasiya şöbələrinin COVID pasiyentlərlə dolu olduğu Kentucky və Texas ağırdır. New Mexico'da da vəziyyət eynidir. Ştatdakı sağlamlıq rəsmlərinə görə xəstəxanalara köçürülən xəstələrin sayı son bir gündə 20% artıb. Texas və Kentucky xəstəxanalarına yerləşdirilən xəstələrin sayı pandemiya başlayandan bəri ən yüksək həddə çatdı. Almaniyada isə son bir gündə 12 Kimindən çox insan virusa yoluxdu. Koronavirus infeksiyası bir gecədə 14 insanın həyatına son qoydu. 820 nəfərin virustan həyatını dəyişdiyi COVID-19-un rekord sayda ölüm halı aşkar edildi. Rusiya mətbuatının yazdığına görə COVID-19-a qarşı 5-ci peyvənd də təsdiqlənib. Koronavirus infeksiyasının yayılma səbəbindən Yeni Zelandiya hökuməti ölkəni gələn həftəyə qədər bağlama qərarına gəldi. 90 nəfər ölü və 150-dən çox yaralı. Bunlar Kabil hava limanı yaxınlığında iki partlayış nəticəsidir. Hücum nəticəsində 13 amerikalı hərbiçi öldü. Hadisə məsuliyyətini İslam dövlət öz üzərinə götürdü. ABŞ intiharçıların terror təşkilatının Əfqanistan qanadının üzvləri olduğunu söyləyir. ABŞ prezidenti artıq Pentagona terrorçuların liderlərinə və infrastrukturuna hücumlar hazırlamağı tapışırıb. Onun sözlərinə görə terror aktlarına baxmayaraq, Kabil havalimanından təxliyə davam edəcək. Eyni zamanda Biden ABŞ kongresində tənqid olunur. Gürcüstan prezidenti Salom Zurabişvili Kabildə baş verən terror hücumunu qınayır. Bu barədə prezident Twitter sosial şəbəkəsində yazır. Kabildə terror hücumunu sərt şəkildə qınayıram. Həlak olan Əfqan dinc vətəndaşları və Amerikalı hərbiçilər üçün dua edirəm. Təxliyyə dinc şəraitdə davam etməlidir. Gürcüstan təxliyyə edənləri və zorakılığı qarşı həmrəyliyini ifadə edənləri dəstəkləməyi davam etdirəcək deyə Salom Zurabişvili yazır. David Zalqalyani, Xarici İşlər Naziri də həmçinin Twitterdə hadisələrlə bağlı yazır. Kabil aeroportunda terror hücumu tamamilə qınanır. Həlak olanların ailələrinə, o cümlədən ABŞ hərbiçilərinə həmrəyliyimi ifadə edirəm. Gürcüstan terrorizmlə mübarizədə beynəlxalq ictimaiyyətlə bir göz durur ki, Əfqanistanda və onun xaricində zorakılıq, xaos sona yetsin, deyə Zalqalyani qeyd edir. Gürcüstan tərəfdaşları tərəfindən Əfqanistana təxliyə edilən sərnişinlərin köçürülməsi prosesinə fəal şəkildə iştirak etməyə davam edir. Tbilisi Beynəlxalq Havalimanında və Havalimanının yaxınlığındakı Gürcüstan Müdafiə Qüvvələrinin hərbi bazasına regional tranzit qovşağı yaradılıb. Burada Gürcüstan və Norveç, İsveç, Finlandiya və digər NATO üzv ölkələrinin mülki işçiləri iştirak edir. Əfqanistandan başqa ölkələrə səyahət edən sərnişinlərə ilkin tibbi yardım göstəriləcək bölgədə çadırlar və tibb məntəqələr qurulub. Gürcüstan Müdafiə Qüvvələri gündəlik düşərgə xidməti göstərir. NATO Hərbi Nəqliyyat Təşkilatının NATO yük təyyarələri Tbilisi Hava Limanı yerləşdirilib və hər gün Kabilə uçuşlar həyata keçirir. Evakuasiya edilmiş sərnişinlər artıq Tbilisi Hava Limanı vasitəsilə Kabildən tərəfdaşlığı müxtəlif ölkələrdə təşkil etdiyi charter reyslərinə daşınır. Qavazi, Qucadani, Sanavardo, Qremi, Şakriyani, Aqura, Vazisubani, Vaçnadziyani və Lisixe. Bunlar gecə yağan dolu məhsulu demək olar ki, tamamilə məhv etdiyi kəndlərdir. Çox ilic ağaclar uçub, elektrik xətləri zədələnib. Təsirə məruz qalan əhali səhərdən ikilər hesablayır. Hazırda əhalinin əsas narahatlığı zədələnmiş üzümün təhvil verilməsidir. Onlar səlahiyyətlərdən kömək istəyirlər.
Gürcü arzusu milli namizədlərini irəli sürməyə davam edir. Bugün Gürcüstanın baş naziri Xobi Mirliyinə namizədi David Bukyan irəli sürdü. İrəkli Qaribaşvili Xobi bələdiyyəsinin qarşısında duran çətinliklərdən və gələcək planlardan danışdı. Təqdimatda parlamentin sədri, İqtisadiyyat və Regional İnkişaf nazirləri iştirak ediblər. Təqdimatdan əvvəl hakim partiya liderləri Kartu Fondu tərəfindən bərpa edilən Xobi bələdiyyəsinin Xeybolo kəndində Gürcüstanın ilk prezidentin Ziyad Qamsaxurdiyan ev muzeyini ziyarət etdilər. Avropalı Gürcüstan Partiyası Tel Aviv Regional Təşkilatının üzvü Nino Qalaxvaridze və 19 yaşlı oğlu Zakro Kusraşvili Tel Aviv Polis İdarəsinə gecə yarısına qədər dindirildilər. Polis İdarəsindən ayrılan Kusraşvili qaçırılmanın olmadığını və anasının onun telefon zəngini səhv başa düşdüyünü söylədi. Zakronun anası hadisəni anlaşılmazlığı qanlandırıb və bu faktın siyasətlə heç bir əlaqəsi olmadığını bildirib. 19 yaşlı Zakro Kusraşvilinin oğurlanması barədə dünün gün ortadan bəri Avropalı Gürcüstan Partiyası və ailə üzvləri məlumat verirdilər və Gürcü arzusu üzvləri Zakro Kusraşvilini uğurlamaqda itham olunurdular. Ana 26 avqust gün ortadan sonra oğlunun güya Gürcü arzusu tərəfdarları tərəfindən qaçırıldığını söylədi. Qanunsuz azadlıqla məhrum etməyi nəzərdə tutan 143-cü maddə ilə istintaq başladıldı. Bu sezon 5.00 üçün çatdıracağım son xəbəri də sizinlə 18.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.